Baku kanalımızın izleyicileri, Dəmir Yumruq verilişimizin 24-cü bölümü Şəhid İbrahimli Cavidan Nizamioğlu haqqında olacaq. İbrahimli Cavidan Nizamioğlu 2000-ci il mart ayının 24-də Bakı şəhəri Badamdar qəsəbəsində anadan olmuşdu. 2006-cı ildə 236 sayı tam orta məktəbin birinci sinifə daxil olur və 2017-ci ildə həmin məktəbi bitirərək həqiqi hərbi xidmətə yollanır. Xidmətini Ağcabədi rayonunda davam etdirir. 2019-cu il oktyabr ayında hərbi xidmətini başa vuraraq geri qayıdır. İkinci Qarabağ müharibəsi başlanan gündən, sentyabr ayının 21-dən təlimlərə qoşulur və vətənin müdafiəsinə, canı qanı bahasına döyüşlərə qatılır. Füzuli, Cəbrayıl, Xocavənd, Qubadlı rayon istiqamətində gedən döyüşlərdə iştirak edir. Oktyabr ayının 21-də evi ilə son dəfə əlaqə saxlayır. Zəng etməsə narahat olmayın deyir. Döyüşlərə qatılır. Oktyabr ayının 24-ü Füzuli istiqamətində gedən qızğın döyüşlərdə qəhrəmancasına şəhidlik zirvəsinə ucalır. Ölümündən sonra Cənab Prezidentimiz İlham Əliyev tərəfindən vətən uğrunda, vətənə xidmətinə görə, Füzuli, Xocavəndin azad olunmasına görə medalları ilə təltif olunub. Hal-hazırda şəhidin yaşadığı ünvan Şəhid İbrahimli Cavidan Nizami oğlunun adını daşıyır. Allah rəhmət eləsin. Səsləndirdi Fidan Kəngərlinski, jurnalist Kənan Qasımov. Gələn 5 Ürək sözlərim inşallah imtahanı yaxşı çıxarır. Özünüz də ağıllı olun. Mən Şəhid İbrahimli Cavidanın anası İbrahimova Gülnaz. Birinci bunu demək istəyirəm ki, Allah bütün şəhidlərimizi məqamın ucu eləsin, qazilərimizə şəfa versin. Cavidan uşaqlığı, çox dəcəl uşaqlığı keçib. Yaxşı uşaq olur, vətənpərvər uşaq olur. Biz özümüz Qarabağlı olduğumuz üçün mən ona çox danışırdım Ağdamla. Yaşadığımız yerlərdən. Ona görə uşaqların üçü də daha doğrusu vətənpərvərdir. Bunda daha çox idi o his. Yaxşı uşaq olur. Məktəbdə sevilən uşaqlardan biri olur. 2018-ci ildə hərbi xidmətə gedib. Hərbi xidmətini də yaxşı keçirib. 2019-da hərbi xidmətdən qayıdıb. 2020-ci ildə də sentyabrın 21-dən təlimlərə başlayıb. 27-sindən də müharibəyə qatılıb. Döyüş vaxtı əlaqə saxlaya bilirdi mi? Bəli, saxlayırdıq, əlaqə saxlayırdıq. Həmişə çox sevinirdi. Torpaqlar alındıqca çox sevinirdi. Axırıncı dəfə də danışanda dedi ki, ana az qalıb, səni Ağdam aparacağım. Çox sevinirdi. Hansı istiqamətlərdə döyüşüb? Füzuli, Qubadlı, Cəbrayıl, Xocavənd. İstiqamətində döyüşlərdi. Şəhid xəbərini necə aldınız? Şəhid xəbərini atası gəldi deyib. Çox pis. Şəhid xəbərini. Neçə vaxtdan danışmaq istəməzdim. Düzdür. Mən Cavidanla fəxr edirəm. Qürur duyuram. Düzdür bir. Bütün şəhidlərimizlə fəxr edirik. Bizim alnımızdakı 30 illik qara ləkəni təmizlədi bizim şəhidlərimiz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Cavidan haqda ən yadınızda qalan xoş xatirə hansıdır? Çox var. Cavidan haqqında yəni xoş xatirə. Cavidan özü ilə başdan başa xoş xatirə idi. Bir dənə pis xatirəsi yoxdur. Xoş xatirəsi var, indi mən burada onu necə danışım? Məsələn, gülməli bir hadisəsi var idi. Bu çox heyvan sevən uşaq idi. Həddən artıq heyvan sevən idi. Bir gün gəldi işdən, dedi ki, pişik var idi, bir dənə çöldə saxlayırdı. Dedi ki, ana ətimiz var, dedim yox. Dedi, sosiskamız var, dedim yox. Nə dedi, dedim yox da, südümüz var, dedim yox. Qayıtdı belə, doğrudan deyirdi onu, qayıtdı belə gözünü süzdürmüş, dedi ki, pişiyin də yanında biabır olduq. Səhər, hə, özü də işləyirdi, səhər gördük gün, süd alıb, kalbası alıb, gətirib verir pişiyə, belə bir hadisəsi var idi.
Bir de deyirdi ki, o pişiyə elə hər gün indi yem alıb gətirirdi o pişiyə. Bir gün də işdən gələndə, mən evdə o qədər ki demişdim, əlimin duzu yoxdur, bu başa düşmürdü, bu nə deməkdir. Bir gün işdən gələndə görür ki, pişik başqa uşaq yanındadır, da ona gəldi evi dedi ki, ama deyirəm, əlimin duzu yoxdur, dedim, o pişik məni görür, tanımır. Belə hadisələr çox olur. Gündə 10 dəfə də çölə çıxıb qayıtsaydı, gəlib məni iliyirdi, başını qoyurdu belə uşaq kimi. Gedirdi, gəlirdi, hirslənirdim də. Deyirdim ki, ki, oğlansan, bunlar həmişə xalalarım istənirdi. Əskəriyəm onun yanına gedəndə də hətta əskərlikdən yürüdü, gəldi. Birinci iş görüşməmiş, başım belə qoydu. Sözüm düzü, mən həmişə elə bilirəm ki, mən iki dənə şəhid vermişəm. Çünki Cavidan bizim ən evin sevimlisi, son beşi olduğuna görə atası da ona çox bağlı idi. Çox onu, çox istəyirdi o uşağı. Atası gedib onu özü görmüşdü. Ondan sonra gəldi, hər gün necə ki ana dil deyirdi, ata da elə dil deyib ağlayırdı. 40-ın günü də Cavidanın atası dünyasını dəyişdi. Cavidan dərdinə dözə bilmədi. Mən İbrahim Şəmxal, şəhid İbrahim Zavidan qardaşıyam. Doğulluq xatirələri uşaqlıqda çox dözəli uşaq idi. Həm də davakar idi uşaq vaxtı. Amma sonradan sonra yüzü nisbətən azaldı. Tamam ayrı insana çevrildi. Hamı deyə bilər ki, nə qədər mehriban idi, nə qədər can yandıran idi, nə qədər əziyyət çəkən uşaq idi. Uşaqlığı belə elə böyüyəndə də özünü göstərdi ki, Allah şəhidliyi zirvəsini qismət elədi onu. Uşaqlığınızda ən yadda qalan xatirə hansı olub? Uşaqlığında yadda qalan çox hadisə var əslində, amma uşaqlığında çox vaxt ona dalaşırdıq əslində. Sonradan sonra mən şəhid olandan sonra fikirləşəndə pis oluram ki, yəni, kəşi dalaşmazdım. Amma yəni, həmişə mənə şey deyirdi, mən skeçsat çəkindim. Deyirdi ki, gəlib deyəcəm evdə, heç vaxt gəlib demirdi. Heç vaxt. Əli şeylər var idi. Amma yəni, indi özümüzdən götürürəm də, oğlanların əksəriyyəti analarına əziyyət verir. Amma o heç vaxt əziyyət verməyib, heç vaxt. Tamam ayrı insanıyım da. Ne kadar oturup danışsam, istiyorsan səhərə qədər danışım. Onun kimi insan mən görmədim. Şəhid xəbərim mənə atam zəng elədi dedi. Mən əslində işləydim. İşdən tez çıxdım, gəldim. Məhliyə gələndə yüzək gördüm hamarı. Yoruldu məhliyə. Ondan sonra evə girəndə anama deyib atam. Mən Cavidanın yox, Cavidanın anasının xalasıyam, amma o qədər mənə özü də şirin-şirin xala deyirdi. Ümumiyyətcə bu qardaşlar hamısı elə hamı elə bilir ki, mən onun xalasıyam. Cavidan çox gözəl uşaqlıq olur. Qız uşağına bənzədirdi hamı onu, çox qəşəng uşaq idi. Belə də çox ağıllı, mehriban, vətənpərvər. O uşaqlıqdan anası bayaq qeyd elədiyi kimi, o heyvanlara göstərdiyi qayğıdan hiss olunur ki, vətənpərvər, ürəyi yanımcıl, belə imanlı uşaq idi. O əskər gedəndə də, müharibəyə gedəndə də çox rahat idi onun. Niyə? Ona görə ki, deyir, həmişə danışanda deyirdi, hər şey yaxşıdır, xala, hər şey yaxşıdır. Lap axırıncı dəfə danışığımı, səhv eləmirəmsə, şəhid olmamışdan bir 2-3 gün qabaq olardı. Biz danışdıq ondan, dedim, necədir vəziyyət, dedi, xala, əladır. Mən də bir zarafat yana dedim, o ağdamı azad edib gələrsiniz, qardaşlarından əvvəl sən evləndirərəm, güldü. Mən də belə zarafat yana dedim, deyəsən Cavidan ürəyindən oldu. Çox heyf, çox heyf ki, tez itirdik Cavidanı. Şəhid xəbəri gəldi. Allah bütün şəhidlərimizin məkanını cənnət eləsin, şəhid analarına səbir versin. Nə deyə bilərik? Şəhid olması haqqında xəbəri gəldikdə. Şəhid olması haqqındakı xəbər gəlində çox. O mənim üçün ən ağırlı andı. Onu mən eşitdim, dedilər, mənə dedilər ki, gətiriblər, yaralıdır. Gəldik bura,
Kimdən soruşdum, dedilər, bacım uşaqlar hamısı buradaydılar. Dedilər, hələ bir xəbər yoxdur. Ən sonunda, axırıncı mən danışdım. Anasının bir bacısı rayonda olur. Onun yoldaşı ilə danışdım. Dedi, bəs xala, hamısı xala deyir mənə. Dedi, xala getdik, düzdür. Mən danışdım, çıxdım çölə, dedim, mən deyə bilmərəm anasına. Sonunda elə özüm də blokda durmuşdum, gördüm anasının qışqırıq səsi gəldi. Onda bildim ki, onu kimsə dedi. Çox ağırlı bir gün idi. Allah heç kəsə göstərməsin. Anaların səbrin versin. Nə deyə bilərik? Mən baba Elnur Qudrətoğlu, Vətən müharibəsi iştirakçısıyam. Şəhid İbrahim Cavidanla eyni döyüş olmuşdur. Müharibədə yadda qalan çox şeylərimiz olmuşdur. Onlardan biri də bizim döyüş əməliyyatlarından qatılmamışdan qabaq hazırda vaxtlarımızda Cavidan səs obrazını dəyişmək kimi bir istedadı var idi. Bizdə elə olurdu ki, uşaqlarla zarafatlaşırdıq, səs obrazını dəyişirdi. Hətta bir dəfə də mənlə zarafatlaşanda zarafatlaşmışlar ki, kimsə ad nədir? Müğənnilərdən falan gəlib, mənə çağırırlar və mən qaça-qaça getmişdim ki, kimsə mənim dalımca gəlib. Döyüş olmuş çox maxul, bir də maraqlananlardan biri belə idi, mənim yadımda qalan. Döyüş yoldaşlarımızdan biz döyüş əməliyyatlarına qatılanda, onda mən hələ yaralanmamışdım. İbrahim Cavidan bizim bir döyüş yoldaşımız var idi, Hüseynov Cəmil. Onu, o yaralanmışdı, Cavidan bizdə sanitar vəzifəsində olduğuna görə tez qaçdı ki, üstünə onu təxliyə eləsin. Və Cavidan bunun ayağını sarıyan vaxtı qıraqdan bizdə qaçmışdıq ki, kömək eləyək. Gördüm ki, Cavidan gözləri dolub, ağlamaq kim istəyir. Onun ayağını sarıyıb təxliyə eləyəndə özünü pis eləmişdi. Belə Cavidanın çox döyüş olmuş, çox qısa olsa da insan necə deyər, ən dar gündə döyüş yoldaşlarından belə də arxavı, tinivi söhkəyə biləcəyən insanlar ancaq döyüş yoldaşlarına olub. Şəhid olmağı barədə nə deyə bilərsiniz? Şəhid olmağı barədə Vətən müharibəsi iştirakçısı Seymur Kərimov. Cavidanla sentyabr ayının 21-dən tanışdığımız yarandı. Daha sonra sentyabr ayının 27-dən vətən müharibəsi başlayan gündən eyni cəbhəyə yollandıq. Eyni yerdə yatırdıq. Çoxlu xatirələrimiz var. Hətta bir şəkilimiz də var ki, bizim yəni o şəkil mənim üçün əbədi xatirədir də yəni. Cavidanla bərabər yəni orada mən qardaşlar qazandım da həqiqətən də. Cavidan bizim balaca qardaşımız idi, yəni, xətri əzizi idi, hər bir şey özünü atırdı, hər şeyə birinci tərpənirdi. Yaşı az olsa da, amma qanacağı qabiliyyəti həqiqətən yüksək idi. Çoxdur, həqiqətən çoxdur bizim xatirələrimiz, yəni danışıq da tükənmiş. Neyni yerdə yatmağımız, qalmağımız, birbirimizə çinimizi sökəməyimiz, sörəyə bölməyimiz. Yəni başqa idi, onu sözlə izah etmək mümkün deyil. Ağlınızda qalan ən maraqlı xatirə hansıdır? Ən maraqlı xatirələrdən biri Elnur demişkən, həm döyüş yoldaşım Elnur demişkən, yəni parodiya qabiliyyəti çox yüksək idi həqiqətən də, yəni elə sözlər danışırdı ki, adam baxırdı ki, 21 yaş, 20 yaş olmağına baxmayaraq, yəni bəzi yəni şeyləri biz ondan götürürdük, biz ondan öyrənirdik. Yəni bu qədər, nə deyim başqa. İsmail Əlizadə, Xalidoğlu, Şahid Zabirə İbrahimliyə sevk yoldaşı olmuşam, 236 nömrəli məktəbdə bir yerdə oxumuşuq. Cavidan çox yaxşı uşaq idi. Birinci sinifdən, altıncı sinifə qədər onunla bir sinif yoldaşı olmuşam. Sonradan da belə dostluğumuz həmişə davam edib, axıracan şəhid olduğu müddət azan. Məktəb vaxtı biz həmişə yəni, bir yerdə olmuşuq, dost olmuşuq. Yəni, çox xatirələrimiz olub ondan. İndi bəzilər var dilə gələsdir, bəzilər var dilə gəlməsdir. Onlar dizilərimiz də olub, dərslə özümüz aparmağımız, adımız zərətindən, mədəniyyətimiz zərətindən yox, həmişə seçilmişik. Düzdür, biraz qiymətlər, zətlər baxımından əla olmasa da ona yaxşıydı. Yəni, həmişə məktəbdə seçilmişik. Heç yadımdan çıxmaz. Mənim bir dəfə məktəb vaxtı 5-ci sinifdə oxuyanda mənim
uşaqlıqda indi olur hamının başına qədər bilər, davul eləmişdik. Yəni zabirlərin davul eləmişdik. Yəni mənə 6 nəfər almışdı şey, məsələn, təşkil edilər məni, belə deyim, şey, məzalimlərin şey sözünə. O gəlmişdi, bir dənə tək sinifdən, mən oradan onunla bərabər şey eləmişdi, çin-çinlər. Yəni, onu oradan bilmişəm, onu oradan tanımışam, yaxşı uşaq olduğunu, yaxşı dost olduğunu. Elə son zəkdən sonra da, məktəbdən sonra da həmişə dostumuz davam edirdi, ta ki getdi müharibəyə. Sonra da şəhid xəbərini öyrəndim. Hətta şəhid xəbərini ən ilk birinci mən öyrəndim. Yəni, mənə zəhk gəldi məktəbimizin direktoru tərəfindən ki, şəhid Cavidan İbrahimli şəhid olmuşdur. Mən Azər Səfərli, şəhid İbrahimli Cavidanın sinif yoldaşı olmuşam. Biz 11 il 236 nömrəli məktəbdə bir yerdə oxumuşuq. Cavidan hər zaman kollektiv içində, müəllimlərin arasında dərin hörmətə layiq uşaq olub. Daim şən, hazır cavab, şən və hazır cavablığı ilə öz hörmətin qazanıb, rəğbətin qazanıb kollektiv içində. Daim hörmət, qazandığı hörmət, onun müəllimlərin göstərdiyi hörmət bunu öz gündəliyində də daim göstərirdi. Biz məktəb vaxtı hər zaman bir yerdə, necə deyilər, fırlandığımız dönəmlərdə daim hər zaman bizim arxamızda dayanmış, yəni ki, bizi heç zaman tək qoymamış. Hətta bizi 9-cu sinif ərəfəsində hərbi dərsindən, hərbi təlim dərsindən yarışlara göndərən zaman ən birinci Cavidan bana razılıq vermiş və biz Cavidana görə həmin təlimlərə, yarışlara qoşulmuşduq. Bu nüans da onun vətənpərvər olmağının dərin nümunəsidir. İlk öncə alıb bütün şəhidlərimizə rəhmət eləsin. Mən Əlizadə Teymur Cavidanın məhlədən ən yaxın dostlarından biri idim. Yəni, Cavidan çox fərqli, seçilən uşaqlardan biri idi. Uşaq vaxtından bir yerdə olmuşuq belə məhlədə, bir bölmüşük. Yəni, hər problemlə bir-birimizi elə bil ki, arxa dayaq olmuşuq. Yəni, çətin vaxtlarımız, yaxşı vaxtlarımız da olubdu. Yəni, mən, yəni, Cavidanın şən zarafatçı bir uşaq idi. Həmişə deyib gülürdük. Şəhid olma xəbərinə mən yəni, inanmıram. Hələ də yəni, inanmağım gəlməyir. Qəribə bir istəyir. Allah rəhmət eləsin.